əsrlərimizin saxlandığı yerlərdir. Burada yəqin ki şərəfsizlərin rəisiyyət heyətinin yeridir. Azərbaycan hərbiçilərinin Şuşa türməsində çəkdiyi görüntülər sosial şəbəkələrdə yayımlanıb. Həmən görüntüləri sizə təqdim edirik. Gördüyünüz bu yerlər Şuşa türməsidir. Bizim əsrlərimizin saxlandığı yerlərdir. Burada yəqin ki şərəfsizlərin rəisiyyət heyətinin yeridir. Baxın görək. Buralarda saxlanılıbdır. Əsrlərimiz hamısı. Hamısı burada saxlanılıb. Görün burada. Öz dinc günahsız insanlarımız illərlə bu otaqlarda qalırlar. İllərlə. 26 il, 7 ildir bu otaqlarda qalırlar. Günahsız olduqları halda gəlib bu otaqlarda. Burada bizim əsgərlərin formaları var. Onlar müvəqqəti olaraq burada qalmışdı ondan da amma bu otaqlarda burada yatıqları illərlə bu nəmişdiyin içində, şəraitsizliyin içində 25-26 ildə bu insanlara burada zulüm veriblər. Şuşa türməsidir. Şuşa türməsinin tutaqların gəzintisidir. Bu Salih demişkən az edirik. Bütün türmələr belə boş qalsın Azərbaycanda. Hamı azadlıqda olsun.